Bu il iqlim dəyişikliyi səbəbindən bölgələrə qarın az yağması kənd təsərrüfatı məhsullarına mənfi təsir göstərib. Yağıntı və şaxtanın az olması və mövsümün mülayim keçməsi ilk növbədə əkinçilikdə bitkilərin vegetativ inkişafının normada getməsinə mane olmaqla yanaşı, ziyanvericilərin aktivləşməsinə də səbəb olub. Əkinçilik Elmi Tədqiqat İnstitutunun direktoru Faiq Xudiyevin sözlərinə görə, bəzi əkin sahələrində mütləq qaydada qabaqlayıcı tədbirlər icra olunmalıdır. Aran bölgələrində demək səfin müddəti ilə əkilən taxılların çıxışında belə deyək üzərmə faizində hardasa bir 20-30 faiz demək problemlər mövcuddur. Qarın düşməsi bir balaca demək sevindirici bir haldır ki, artıq az miqdarda da olsa cücərmiş olan toxumların inkişafına öz müsbət təsirini göstərəcəkdir. Təcili olaraq fermerlərimiz birinci növbədə yemləmə gübrələrini hazırlamalıdır, yemləmə gübrələrindən istifadə etməlidirlər və eyni zamanda yabanı alaqların inkişafına mümbit şərait yaranacaqdır və bunun üçün də yabanı alaqların demək ki, məhv olması üçün kimyəvi preparatlardan istifadə etməlidirlər.